Odur ki, uzun uzadı danışım. Ona yaxşı siz sujetə baxın. Şok, şok, şok. Şov biznesdə növbəti barışıq. Faiq Ağayev və Abbas Bağırov barışdı. Xalq artisti Faiq Ağayev, əməkdar artist Abbas Bağırova barışıq jesti etdi. Faiq Ağayevdən gələn səmimi jest Abbas Bağırovun səhərin münasibətini hələ isitməsə də, amma yerə də barışığa ilk addım atıldı. Bütün bunlar Xəyyamın klip təqdimatında baş verdi. Dobri klip deyə. Xoşuma gəldi ki, Bakının belə gözəl görüntüləri var. Təbrik edirik səni. Doğrudan da zövqlü klipdir. Bence sen yegane yani gençlerdensin ki doğrudan en çok ritimlerde klip çektirmiş. Biz etmediğimiz ritimlerden hansı belki ben dışarıdan çekinirim, korkuram. Ama sen bundan hiç vakit çekinmiş. Baktığım çok beğendim klipi. Çok sade, çok cana yakın. Çekiliş zamanı da her zaman onlar bizimle oldu. Ümid varam ki tamaşçılarımızın zövqünü oxşayacak. Klip 7 gün çekiliş getdi. Я смотрю его уже, мне кажется, в 25-й раз здесь на экранах, и даже сейчас я разговариваю с вами, но я смотрю на клип, потому что мне действительно очень нравится. Moskva klipi Röyanın o qədər xoşuna gəlib ki, o hətta xərclənən məbləği belə açıqladı. Kim nə deyirdisin, ay filan kəs dedi 50 minə, ay 20 min, mən bilirəm ki, bu qiymət, bu klipin qiyməti ən aşağısı 30 mindən başlayır. 30 min, Röyanın bir nəsəlində kirəmək olar, mən eləmərəm. Rəydən bu pulu xərclədim, dəqiq bilmirəm. O çoxdur, yəni 20-dən çox olmaz. Röya klipin maliyyatından danışsa da, Aygün Kazımovan diqqətini klipdə yaşananlar çəkdi. Bir iki gəncim. Bəli. Bəli dedim. Çox peşəkarcasını oynamışsınız, bu rolün öhdəsindən gəlmişsiniz. Bir doğrudan da, anında bir, hətta bəlkə də Hollywood aktyoru bu qədər peşəkarcasına, bu qədər təbii oynaya bilməz. Elə bir ki, hər bir dubl uğurlu alınıbdır. Yəni bir uğurlu olmayan, yəni Aygün xanım təqdimatından sonra artıq təşəkkür, təqdimatından sonra artıq reklam da olar. Klipdə yaşanan səhnələr o qədər bəyənilib ki, deyəsən bu yaxınlarda xeyir işi olacaq. Xeyir işi, yəni Moskvadakılar bura gələcək hər halda. Əlbəttə, yəni qız evi, oğlan evi. ATV, RUTV kanal, elçi gedi. Всё, покажу вам. Приходите. Намекаешь на свадьбу? Ты хочешь, чтобы я сделала Хайяму предложение? Хочет, чтобы мы приехали к вам. Если Хайям подарит мне вот такого размера бриллиант. Görürsən, Xəyyam Moskva toylarından yığdığı pullarla bu brilliantı ala biləcək ya yox? Значит, свадьба отпадает. Думаю, что для обручения нормально. Свадьба отпадает. Ну вот, видишь, Хайям только что ответил на твой вопрос. Хайямın deyəsən, gözü qorxdu bu brilliantdan. Keçək Kazımovaya. Aygün xanım Xəyyamla Dilyanı bir araya gətirməyə çalışır. Xəyyam da öz aləmində xalq artisti ilə duet oxumaq istəyir. Yəni, ay qurtdalıyorum, qurtdalıyorum. Çoxdan olduğum arzuydu ki, Aygün xanımla bir duetimiz olsun. Məmuniyyətlə, biz danışanda da danışdıq ki, məmuniyyətlə indi hal-hazırda mahnı seçimi ərəfəsindəyik. Xəyyamın Kazımova ilə duetini biz də səbirsizliklə gözləyirik. Qaldı ki, Xəyyamın xeyir işinə. Bəli, bu yaxınlarda o subaylığın daşını atacaq və xeyir işini onlarda görəcəksiniz. Amma
Amma dostu dil ilə yox. Hər halda dost qalsaq daha da yaxşı olar. Я тоже согласна. Я считаю, что в жизни вообще главное это дружба.